Kəlbəcərdən çıxanda doğrudan da zorla çıxdıq ağlaya-ağlaya. Kəlbəcər rayonu işğaldan azad olundu. Ağlaya-ağlaya çıxan Kəlbəcər. İndi gülə-gülə qayıdır Kəlbəcərə. Əvvəl deyirdim, ömür vəfa eləməyəcək. Bir də Kəlbəcəri görməyəcək. Düşmənlər nətər dağıdıbsa, valla tanımıram evləri, tanıya bilmirəm. Allah məhlət eləsin düşmənə. Qarşında başa ilə boğul. Qarşında başa ilə boğul. Sənin hesabına mən buradayım. Mənim anamı qəbura. Anamı. Ermənlər qarşısına başlasın aparım anamı. Yoxdur. Ay ana. Ay ana. Ay ana. Ay mənim gözəl qonşularım. Ali Şəbərdi. Ali Fərxan. Ali Abdullahın uşaqları. Ali mənim qonşularım. Yəni bura mənim evimdir görən. Sizdən soruşuram, bura görən mənim evimdir. İnanə bilmirəm. Vallahi inanə bilmirəm. Ufay. Dəsənə gəldin. Dinə imana gəldin. Allah sənə rəhmət eləsin, Heydər Əliyev. Deyirdi, gedəcəksən, evini ziyarət edəsən. Ay Allahım, arzuma çatdım. İndən belə heç zəd istəmirəm səndən. Mənim axırıncı arzum buydu. Sonuncu arzu 22 sentyabr saat 21'de.